Belçika Federal Parlamentinin Xarici Əlaqələr Komitəsinin bugün keçirilən iclasında erməni diasporu və ermənipərəst qüvvələrin anti-Azərbaycan səyləri puç olub. Belə ki, ermənipərəst deputatların gündəmə gətirdiyi sabiq işğalçı rejimin tanınması, onunla dırnaqarası diplomatik əlaqələrin qurulması və Azərbaycana qarşı tədbirlərin tətbiqi, Türkiyənin Avropa İttifaqı üzvlüyünə dair danışıqların dərhal dayandırılması və digər cəfəng çağırışları əks etdirən bütün təkliflər səsvermədə qəti şəkildə rədd edilib. Belçika Federal Parlamentinin Xarici Əlaqələr Komitəsi, parlament çoxluğunun regionda gələcək barışığı və sülhə yönəlik ismarışları olan qətnamə layihəsini təsdiq edib. Layihənin yekun mətninin gələcək plenar iclasların birində səsvermeye qoyulması gözlənilir.